Bu dəfəki mövzumuz yayda yolu şimal-qərb bölgəsindən düşən sürücüləri maraqlandıran və haqlı narazılıqlarına səbəb olan mövzudur. Daha dəqiq desək, Şəki-Qax avtomobil yolunda sahibsiz buraxılan mal-qara günün istənilən saatında sürücüləri təhlükə ilə üz-üzə qoyur. Nəzərə alsaq ki, qarşıdan yay mövsümü gəlir və bu bölgəyə gələn turistlər üçün də çətinliklər yarada bilər. Kəndlərdə isə yaşayan sakinlər indi sujetimizə baxdıqda biləcəklər ki, belə hallarda onları hansı cərimələr gözləyir. Sahibsiz malqaralar Şəki-Qax avtomobil yolunda daim real təhlükə yaradırlar. Çünki bu yolla hərəkət edən sürücülər malqaraların yolda olması səbəbindən qəzalarla qarşılaşırlar. Hətta elə qəzalar baş verir ki, burada insanlar xəsarət alır, bəzən isə həyatlarını belə itirirlər. Şəki-Zaqatala bölgəsi Azərbaycanın turizm zonalarından biridir, amma bu rayonlara üz tutanlar magistrallarda saatlarla vaxt itirirlər. Səbəb avtomobil tıxacı deyil, sahibsiz mal qaranın yolları zəbt etməsidir. Elə çəkiliş qrupumuz da yolda hərəkətdə olarkən bunu şahid olublar. Yollara səpələnən bu heyvanların iştirakı ilə baş verən qəzalarda həm iri buynuzlu heyvanlar tələf olur, həm də avtomobillərə ciddi ziyan dəyir. Əgər qəza zamanı avtomobildə olan sürücü və sərnişin xəsarət alarsa, cinayət məsuliyyəti nəzərdə tutur. Hər tərəfi təhlükəlidir, maşınlara da maneçilik törədir. Ona görə də naxırçılar yolda dayanıb nəzarət eləməlidirlər. Ən çox da gecə vaxtı bu yolda camış sürülər olur. Bir dənə, iki dənə olsa, məsəl üçün, qaçırarsan. Elə bax, yolun ortadan düşdüyüb gəlirlər, sürü ilə camış çıxır və yaxud da axt çıxır. Hər bir dəqiqə təhlükədir. Yəni, bizim ən birinci dərəcəli problemimiz yolda malqaranın olmasıdır. Sürücüləri cana gətirən bu malqara sahiblərini inzibati məsuliyyət gözləyir. Əgər malqara sahibləri ev heyvanlarını nəzarətsiz olaraq asfalt və sement beton örtüklü yolların kənarına buraxarlarsa və ya malqaranı ötürmə qaydalarına əməl etməzlərsə, Dövlət Yol Polisi əməkdaşları tərəfindən 40 manat məbləğində cərimə tətbiq olunur. Dövlət Yol Polis Bölməsinin rəsmisi Tural Niftəliyev bildirdi ki, malqaranın yollarda təhlükə saçmasının qarşısını almaq üçün magistral yolların yaxınlığında yerləşən kəndlərdə sakinlərlə maarifləndirici tədbirlər keçirilir. Bu işdə kənd icra nümayəndələri və bələdiyyələr, eləcə də ictimai qurumların nümayəndələri də maraqlı olub, Dövlət Yol Polisinə dəstək olarsa, problemi daha asan həll etmək olar. Pirəliyeva, İlkin Piranov, Space Şəki.